Salam, səbəniz xeyir olsun. Referans Medical Group'un təqdim etdiyi Anambilər verilişinin artıq daimi tamaşaçıları. Bugün biz sizlər və peşəkarlarla birlikdə uşaqların sehirli dünyasını yenidən kəşfə çıxırıq. Amma gəlin öncə bu həftə yayınlayacağımız mövzu başlıqlar nələrdir, onlara nəzər salaq. Gördüyümüz cihaz refraktometr adlanır. Gözlər bunun vasitəsilə müayinə edilir. Antiblik örtüyü odur ki, uşaqlar mavi şüadan gözlərini 20-30% müdafiə edir. Sünnet olunmasına qarşıyıq. Cərrah sünneti eləyib gelir, sonra iş yenə bizə qalır. Bir inci saflığı varsa da suda. Özümüzü yeyib okeanın ortasına taxırıq ki, inci saflığı var suda. Gecənin bir yarısında qan dəyişirdi. Sabah dəyişmək olmasın da onu gecənin bir yarısında dəyişmək mütləqdirmi? Deyirlər ki, Amir doktor ağır danışır, pis danışır. Biz indi elə dövrdə yaşayırıq ki, hər şey ekran. Uşaq yemək yemək istəmir, telefonu qoyurlar qarşısına, yeməyi telefon vasitəsilə verirlər. Beyin hiss edir ki, ancaq yaxına işlənir bu göz və onun quruluşu miyop tərəfə dəyişir. Salam Kamil doktor, hoş gördük sizi. Necəsiz? Salam, çox sağ olun. Sizlər necəsiniz? Çox sağ olun, yaxşıyıq. Çox sevindiricidir ki, bugün də sizlə həmsöhbət olacaq. Sağ olun. Doktor, tez-tez rast gəlirik riskli uşaq terminində. Ümumiyyətlə, bu riskli uşaqlar hansı uşaqlardır? Riskli uşaq hamiləlik həftəsinə görə erken doğulmuş uşaqlar, gec doğulmuş uşaqlar, kiçik çəkidə doğulmuş uşaqlar, böyük doğulmuş uşaqlar. Bəzən keçmişdə deyirdilər, 5 kilo yarımlıq 3 dənə uşaq dünyaya gətirir. Bu sağlamlıq. Bu, burada risklər çıxa bilər. Bir bəzi problemlər yəni təbii ki. Sonra reanimasiyaya düşmüş uşaqlar, sarılığı yüksəlmiş uşaqlar, sepsis almış uşaqlar, olmuş uşaqlar, erken dönemde reanimasiyada müdaxilə tənəffüs cihazına düşmüş uşaqlar, şəkəri düşen uşaqlar. Yəni bunu o qədər uzada bilərik ki riskli uşaqlara. Eğer bir yenidə olmuş körpə erken doğulub, gec doğulub, məsələn 37 həftədən erken doğulubsa bu artıq riskli uşağa girir. 41 həftədən gec doğulubsa riskli uşağa girir. 2 kilo yarım altında doğulubsa riskli uşağa girir. 4 kilonun üzərində doğulubsa riskli uşağa girir. Reanimasiyaya yatıbsa riskli uşağa girir. Yəni bunu çox genişletmək olar yəni bu şəkildə. Kobudca riskli uşaq izləmində ama çox təəssüf ki ölkəmizdə bəzi çatışmamazlıqlar var. Nəyə görə çatışmamazlıqlar var? Bir kere insanlar fərqində deyirlər bunu. Uşaq doğulur, sarılıqdan qan dəyişiminə gedir. Sonra bir dəfə eşitmə testi olunmur. Yəni belə bir şey qorxunç bir şeydir. Ha burada biraz da bir səhiyyə sisteminin, biz həkimlərin də rolu var. Bəzən düzgün yönləndirməyə bilirik. Bəzən xəstə gəlib Bakıda doğulub, indi biz danışırıq hər yer güllük gülüstanlıq ama sonuç olarak ölkəmiz çox böyükdür. Periferiyə getdikcə tamam səhiyyə sistemi pulsuz təşkil olunub ama Bakının bir neçə universitet xəstəxanası, özel xəstəxanalar qədər hər şey tam təchiz olunmuyor. Az önce saydığımız uşaqlar mütləq professionalların kontrolünde olması lazımdır. Antibiyotik almış uşaqlarda eşitmə zəifliyi. Ana kəlməsini eşitməyən bir uşaq ana deyə bilərmi? Əlbəttə ki. Deyəməz. Ya da anadan gəlmə bu çıxığı. Təxminən 1000 doğumda birdir. Sən bunun vaxtında diagnozunu qoyub sadəcə ayaqları uzaqlaşdıran bandajlar istifadə edirsən, uşaq həyatına normal devam edir. Amma 1 yaşında diagnozu qoyanda artıq bu uşaq əməliyyata gedir. Başın şəkil pozuqluqları. Kraniosinostozlar. Vaxtında diagnoz qoyursan, erken dönemdə yüngül vari çərtillə düzəlir. Gec qalanda da böyük ciddi kranioplastiya əməliyyatına gedir. Yəni mən uç hissələrdən misallar verirəm ki, zamanda diaqnoz yəni, çox vacibdir. Məncə, əgər uşaq dünyaya gətirməyə fikirləşiriksə, birinci növbədə bu hamiləlik dönəmindən hazır olub olmadığımızı gözdən keçirməmiz lazımdır. Düzənli hamiləlik izləmi lazımdır. Sən sadəcə hamiləlikdə foltuş salırsan, spina bifidaların, yəni onurğanın üstünün açıq qalmasıyla gedən patologiyaların ciddi mənada qarşısını alırsan. Almırsan, karşılaşma ihtimalin var. Bu uşaqlar ömür boyu belli problemlerinden əziyyət çeker. Çişə çıxa bilmirlər ya da tekrarlayan sidik yolu infeksiyaları keçirirlər, qəbizliyi olur. Çox farklı problem. Meningit olur bu uşaqlar tekrar. Bir sürü problem. Bəzən şant takılır. Oysa ki, sadəcə folturş istifadəsi əhəmiyyətli dərəcədə. Hamısının qarşısını almaz ama əhəmiyyətli dərəcədə qarşısını alır bu tərz problemleri. Ona görə düzənli hamiləlik izləmi, doğum eləyəcəyimiz xəstəxananın seçilməsi, bu da çox vacibdir. İndi hansı doğuma biz girdiğimizdə doğumda körpənin beyninin oksigensiz qalmayacağının, doğum kanalında sıxışıb qalmayacağının, plasentanın doğumun ortasında uşaqlıqdan ayrılmayacağının garantisi var mı? Əlbəttə ki, yox. Beyin oksigensiz qaldı. Sən bu uşağı soğudarsan, hipotermi müalicəsi dediğin müalicəni tətbiq edersen, sizler bizler kimi insan olur?
soğutmazsan, gec qalarsan ya da bir de soğutma bu demek değil, mən bir hafta sonra soğudum. 2-6 saat içerisinde, tercihen 1-2 saat içerisinde bu hipotermiya müalicəsini vermezsen bu uşaq şikəst kalır. Ömür boyu nevroloji dispanserlerde, poliklinikalarda sürünə-sürünə kalır. Bu sadece uşağa yazık olur, aileye yazık olur, perişan olur ve dövlət üçün de yani bir normal əsker olacak, həkim olacak, müəllim olacak bir vətəndaşı nevroloji xəstəxanalarda sürünür. Belə bir şey ve bunun bir sadece olay, tabii ki bir insan hayatı olunca biz maddiyat heç vaxt fikirləşmirik. Bunun dövlətə getirdiği rehabilitasiyanın yükü var, bir sürü problem var. Oysa ki sadece ilk 6 saatte hipotermi müalicəsini eləmək bu uşağın büyük ölçüde şikəstliyin karşısına alacağıydı. Yeni doğmuşlarda sarılıq. Sarılığın ümumiyyətlə son dövrlər bu kadar artmağının səbəbi nədir? Sarılıq ümumiyyətlə patologiyadır mı, yoxsa fizioloji bir haldır mı? Yeni doğmuş körpələrin 10-dan 7-sində təxminən sarılıq olur. Birində fototerapiya gərəkir. Bu fizioloji haldır, bu fizioloji haldır, amma patolojiyə də keçə bilər də. Yəni, nizami nə deyir? Birinci saflığı varsa da suda. Yəni, hər özümüzü geyib okyanın ortasında taq ki, inci saflığı var suda. Bu belə olmur da. Yəni, hər şey dermanda, mövcud fizioloji halda bir yere kadar fiziologiyada, sonraki patologiyada, xəstəlikdir burada. Sarılıq da belədir, 10 uşağın 7-sində olar. Sarılıq olan 10 uşağın təxminən 1-də 2-sində fototerapiya gerekir. Nədir bu fototerapiya? Fototerapiya nə deməkdir? Yəni, sarılıq beynə zərər verməməsi üçün xüsusi ışığı, mavi ışığın altına koyursan onu, xüsusi mavi ışığına, bu evdə düzəltdiyimiz mavi ışıq da öyle. Yeni doğmuşlarda sarılıq patologiyaya çevrildiği halda necə müdaxilə eləmək olar? Burada sarılığın səviyyəsi əhəmiyyətlidir, müddəti əhəmiyyətlidir. Bir de rəqəmlər görəcəlidir. Bir uşaq 35 həftə doğulubdur, 12-ci saatında bilirubini 18'e yüksəlibdir. Bir uşaq 39 həftə doğulub, 72-ci saatında bilirubini 18'e yüksəlib. Bunlar eyni şey demək deyil. Çünki uşağın hamiləlik həftəsi nə qədər azdırsa, doğumdan sonra keçen müddət nə qədər erkəndirsə, bu uşağın beyninin keçiriciliği, o membranların keçiriciliği, filtrlər tam formalaşmayıb. Daha çox sarılıq beynə keçir və bu uşağı şikəst bıraxa bilir. Ona görə doğum sonrası erkən dönəmdə biz sarılıqdan qorxuruq. Bir uşaq əgər 5 günlükken 18 sarılıqla gelirse çok korkmuruq, sadece fototerapiya verir. Ama 6 saatlik bir uşaqda 18 bilirubin varsa, biz o zaman onun qanını değiştirir. Bu da vahid fərqi var. 18 dediğimizi bəzən 17'ye vurmamız lazım olabilir. Biri milligram destilitre, biri mikromol cinsinden ölçülür. Bəzən onu da karıştırırlar bizim izleyicilerimiz. Yani sonuç olarak buna profesyonel karar verir. Yani yeni doğmuş körpədə sarılıq riskli durumdur. Bəzən çok təhlükəli olur, bəzən de şikəst bırakabilir. Bəzən sadece izleyirik, gündelik, iki gün, üç günde bir kontrola gel, ekstra bir şey eləməyək deyirik. Bəzən yatırıb təcili fototerapiya veririk, bəzən də yatırıb qan dəyişdiririk. Fototerapiya dediyiniz nədir o elə? Hansı? Xüsusi bir ışıq cihazları var, onun içine koyuruq. Orada belli dalga uzunluğunda təxminən 450-470 ya daha doğrusu 430-490 nanometre dalga uzunluğunda olan xüsusi ışıq şuası ilə, ama bu konsantre ışıqdır da, mən günəş ışığın qabağına mən mavi, bilirəm, plyonka koyayım, oradan mavi ışık keçsin demek değil yani. Normal konsantre, yani orada normal cihazlarda təxminən 5 belə deyim də, sizə mikrovat santimetre kvadrat kimi bir doza verilir. Ama fototerapiya da belədir ki, xüsusi cihazın altına koyursan, ışığın altına koyursan, ama bu normal güneş ışığının önünə mavi plyonka koyup da oradan mavi ışık keçirək demək deyil. Çox yüksək konsantrasiyada mavi ışık verirsən. Sonuç olarak bir stekan suya bir dənə də qənd atanda şirin olur. Ora yarım kilo qənd atanda da, şirin yani bir şekilde. Bunlar eyni şey demek değil de şirinlik dərəcəsi. Ona göre yüksek konsantrasiyada mavi ışıqla düşürürsen, bilirubinin həll olan formaya keçirir ve sidiklen bədəndən atır. Bəzən görürsen ki, fototerapiya yetmir. Belə çox yüksək olur ya da çox sürətli yüksəlir. Uşaqda risk faktorları var. Yəni ona təbii ki professionallar qərar verir. Belə durumlarda bəzən qanın dəyişdirdiyimiz uşaqlarda. Keçən dəfə bu hal-hazırda demişkən sizin sosial şəbəkədə gördük. Gecənin bir yarısında qan dəyişirdiniz. Nəyə görə idi? Yəni sabah dəyişmək olmazdı mı? Onu gecənin bir yarısında dəyişmək mütləqdirmi? Yəni nə baş verə bilərdi? Belə durumda bir dəqiqə bilə gözləyə bilmərsən. Çünki gözlədiyin hər saat uşağa şikəst buraxa bilər. Yəni gecənin 3-ü baxmaz, 4-ü baxmaz.
baxmaz. Eğer qan dəyişim sərhəddən keçibdirsə sarılıq dəyəri, sürətli bir şəkildə qan dəyişimini başlayana qədər fototerapiya devam edirsən, tərcən qan dəyişimini eləyəndə də bir tərəfdən fototerapiya devam edirsən və bədəndəki qanın tamamını dəyişdirirsən. Təbii ki, orada partiya bu köhnə filmlərdə olduğu kimi bir insandan alıb ya da həkimdən tibb bacısından alıb uşağa qan vermə deyil də. Bioloji uyğunluq baxılır, cross match baxılır, infeksiyalar baxılır. Uyğun qanla dəyişdirirsən, uyğun plazma ilə çox sürətli bir şəkildə dəyişdirmək lazımdır. Sürətli dediyimizdə yəni kranttan gələr tərzdə yox. Təbii ki, bu canlı bir orqanizmdir. Bunun ürəyi var, damarı var, hamısını əsas alaraq 1 saat yarım, 2 saatda biz bədəndəki qanın 2 qatı qədər. Bir uşağın təxminən vaxtında dolmuş uşağın 80 ml kilo başına 80-85 qanı olur. Bunu vuraq 2-2-yə. 3 kiloluq bir uşağa 80-i vuraq 3-ə, vuraq 2-yə. Yəni bu qədər qanı dəyişdirirsən bədənindən. Yəni verirsən, verdiyin də bir hissəsini alıb təzədən dəyişdirirsən də və uşağın beynin qorumanın bəzən tək yolu olur. Bu arada qanı dəyişdirirsən, sonra yenə fototerapiya devam edirsən. Hətta mənim rekordum 3 dəfə olubdur. Dəyişdirmişəm, sürətli yüksəlir, ikinci dəyişdirmə, sürətli yüksəlir, üçüncü dəyişdirmə. 3 dəfə bədəndəki qanı 2 qat həcmdən dəyişdirdiyimizdə eyni gün yox, arxa-arxaya yarım saat arayla. Çox sürətli yüksəlir, düşmür yəni. Amma sonuncu olaraq uşağın həyatını qurtardıq. İndi biz izləyənlərdən də sarılıqdan nə qədər şikəst uşağı olan nevroloji dispanserlərdə sürünən ailələr var. Belə bir ailə olmaması üçün, belə bir uşaq olmaması üçün gecənin 3-ünə, 5-ünə baxmaz bu işdə. Bəzən biz danışanda deyirlər ki, Amir doktor ağır danışır, pis danışır, acı olur. Dost acı düz danışar, düz sözlü acı olan şeydir. Doğru, hər şey indi, həmişə gözəl, günlük gülüstanlıq deməklə siz demiş olmur. Yəni, bəzən görürsən ki, işlər yolunda getmir. Mən o qədər doğumda oksigensiz qalıb, soğutulmayıb, beyin şikəst qalan uşaq görmüşəm ki, bu qədər sarılıqdan şikəst qalan uşaq görmüşəm ki, sən sonradan bunu qanını dəyişdirməyib, nə inirsən? Qatar keçəndən sonra arxasından qaçmağın mənası yoxdur. Düzdür, doğru. Öncədən əziyyət çəkib qarşılamaq lazımdır. Bu da belədir. Doğum eləyəndə bir, ginekoloq, hamiləliyin planlanması, doğum edəcəyimiz xəstəxana, riskli hamiləlikdirsə durub da mən harasa uzağa gəzməyə getməyəcəm. Çünki mən getdim məsəl üçün X saatlar rayona, uzaq bir yerə getdim, dağın başındayım, doğum başladı. Ya da plasenta qopdu uşaqlıqdan. Nə olacaq? Xəstəxanaya çatana qədər uşaq ya itiriləcək, ya da başına ondan sonra gələcəkləri heç təsəvvür belə eləmək istəyirəm. Amma sən Bakı demək də, mərkəzə yaxın olsan, evində olsan, səhiyyə sistemi əl çatan bir yerdə olsan, bu uşağın həyatını qurtaracaqsan. Bir də belə bir şey var. Bəzən insanlar yaşayacaq, yaşamayacaq deyə məsələyə baxırlar. Amma bir də necə yaşamaq var? Həyat keyfiyyətini artırmaq lazımdır. Yaşayan uşağı da problemsiz yaşamaq lazım, yaşatmaq lazımdır. Yəni dünyaya gətirilirsə maksimum. Əlimizdən gələn hər şeyi biz səhiyyə işçiləri də, ailələr də maksimum dəstək olması lazımdır. Doktor, yeni doğulmuşlarda ürək damar xəstəlikləri bu hallarda tez-tez az gəlirik və çox gec diaqnozu bəzən ortaya çıxır, riskli olmuş olur irəli yaşlarda. Bu barədə bizə məlumat verərsiniz. Tək ürək damar yox, bütün sistemlərin xəstəlikləri ilə biz qarşılaşırıq. Bunlardan bir böyük qrupun, əhəmiyyətli qrupun da ürək damar sisteminin inkişaf qüsurları ya da qazanılmış problemləri təşkil edir. Ürək qüsuru nədir? Ürəyin bəzən görürsən ki, bunlar göy uşaqları olur, siyanotik dediyimiz, bəzən asiyanotik ola bilər. Ürək boşluqlarının arasında qapılar, köbut bir deyişlə deyirəm də, pəncərələr açıq qala bilər, damarların çıxış yerləri ya da ürəyə daxil olma yerləri fərqli ola bilər. Çox fərqli patologiyalar var. Məhz burada da yenə düzənli hamiləlik izləmindən başlayır hər şey. Əgər bir inkişaf qüsuru varsa, sən hamiləlik doplerlərində bunu görürsən. Görünürmü? Amma görünməyən durumlarda bəzən ola bilir. Mən bəzən qarşılaşmıram, 3 dəfə dopler olub, fallotetralozisi diaqnozu qoyulmayıb. Təsadüfən müayinədə şübhələnib göndərdik. Nə diaqnozudur o? Fallotetralozisi, bir inkişaf qüsuru da, ürəyin anından gəlmə inkişaf qüsuru. Amma bu hər zaman inkişaf qüsuru ilə qarşılaşmırıq. Qazanılmış xəstəliklər də var. Sadə kəskin revmatik qızdırma dediyimiz bir durum var. Bundan sonra miokardit olur, ürək qüsurları yarana bilir. Ritm pozukluqları var. Təbii ki, qazanılmış uşaq doğulduqdan sonra həyatı boyu qazanılan ritm problemləri var. Ritm problemləri də bəzi anadan gəlmə inkişaf qüsurları ilə bağlı ola bilər, bəzən sonradan ola bilər. Bəzən hər hansı bir xəstəlik keçirirsən, onun ağırlaşması olaraq qala bilər. Yəni, bir, yenə sağlam uşaq sahibi olmaq üçün hamiləlik izləmə, düzgün xəstəxanada doğum eləmə və sonradan da sağlam ya da riskli uşaq izləminə davamlı getmə. Məsələn, uşaq gəlir, mövzu ilə əlaqəsizdir, 5 yaşında uşaqdır.
test istərinə, xayalarına baxırsan ki, bilə hələ enməyib, ailənin də bundan xəbəri yoxdur. Yox, bunu, uşaq da 5 yaşında psixoloji müalicələr alır, baxırsan ki, bunu eşitmə testi olunmayıb, bu uşaq eşitmədiyi üçün neyin ədiyin fərqində deyil. Yəni, belə şeylərlə də bəzən olur biz qarşılaşdığımız olur. Ona görə zamanında atıram ki, uşaq doğuldu mu, doğulduğu gündən etibarən bir profesionalın kontrolunda olmaq lazımdır. Sağlam və riskli uşaq izləmindən istəyirik danışası, biraz tez-tez eşdirik bu terminləri. Sağlam uşaq bu deməkdir ki, normal hamiləlikdən doğuldu, getdi evinə, reanimasiyaya yatmadı, heç bir müdaxilə almadı, sadəcə profilaktik müayinələrə cəlb olunan uşaqlardır. Riskli uşaqlar az öncə saydığımız kimi ərkən doğulubdu, gec doğulubdu, doğum anında bir problem yaşayıbdı, reanimasiyaya düşüb, şəkəri düşüb, sarılığı yüksəlib, qanı dəyişdirilib, fototerapiya alıb, antibiotik alıbdır. Sağlam uşaqda normal həyatımız boyu qarşılaşa biləcəyimiz xəstəliklər yönündən, bir də profilaktik peyvəndlərdir, D vitaminidir, digər mövzulardır ki, bunları izləyirik, olmayan yerlərdə dəstək oluruq. Hər hansı bir yerdə bir gecikmə varsa onu dəstəkləyirik. Riskli uşaq izləmində ayrıca bir uşaq yeni doğan dönəmində antibiotik alıb. Bu mütləq eşitmə testi olunması lazımdır. Kar olacaq az öncə söylədiyimiz şəkildə. Antibiotik alınmış. Təbii ki, amma bu antibiotik verməyəcək demək deyil. Uşaq sepsisdən öləcək yoxsa, elə bir şey gözələnmərsən ki, sən məcbur verirsən. Amma riskləri də bilirsən, şuurlu şəkildə o yöndən izləyirsən. Bir uşaq sarılıq keçirib. Sarılıq keçirən uşaqlarda yüksək dəyərlərə yüksəlibdir. Təbii ki, burada eşitmə problemləri olacaq. Əgər çox yüksək qan dəyişəcək səviyyələrə çıxıbsa, bəlkə bu uşaq iflic olacaq. O yöndən izləyirsən, ən erkən əlaməti hiss elədiyin an, rehabilitasiyanı başladırsan, erkən başlanan rehabilitasiya hər zaman həyat qurtarır. Amma gecikmiş rehabilitasiya heç çox vaxtı bir şey yaramır. Yarasa da çox yüngülvari dəstəkdir. İndi bir uşaq öz ehtiyacını qarşılayır, məktəbinə gedir, tualetini eləyir, sabah universitet qazanır. Digər tərəfdə yatağa bağlı bir uşaq, zəka ya da fiziksel qüsurlarla yaşayan bir uşaq. Bunların hansı daha yaxşıdır? Təbii ki, birinci qrup. Sağlam uşaq sahibi. Ona görə riskli uşaq demək, az öncə saydığımız risklər var. Bu risklərin ortaya çıxarda biləcəyi klinik durumlar var. Həkim də bunu bilir. Normal sağlam uşaq izləminə əlavə olaraq o risklərə yönəli izləmlər və müdaxilələr olunur. Məsələn, doğumda oksigensiz qalır beyin. Sən soğutursan, sonra düzgün rehabilitasiya edirsən. Uşaq bir yaşına gələndə sizdən bizdən daha ağıllı olur, daha zəki olur, daha aktiv olur böyük çoğunluğu. Soğutmadığın yatağa bağlı qalır. Hə, bu soğutmadıq yatağa bağlı qalır demək heç bir həyatın sonu demək deyil. Orada artıq rehabilitasiyanı başqa yöndən götürürsən. Ona görə sağlam uşaq izləmə, riskli uşaq izləmə, doğum eləyəcəyimiz xəstəxana doğum. Bir qadının əgər hədəfi xəstəxanaya gəlib ya da bir gənc ailənin doğum eləyib, əməliyyata girib, çıxıb oradan Instagramda selfilər paylaşmaqdırsa, çıxışda belə fişarlarla, güllərlə, bu başqa söhbət. Hədəfi sağlam uşaq sahibi olmaqdırsa, seçimin ona görə seçməsi lazımdır. Bəzən belə durumla da qarşılaşırıq. Ailə gəlir, doğum eləyir çox bir VIP yerdə, fotoğraflar paylaşılır, telepuziklər gəlir, görürsən, sonra bir dənə sarılığın vermir deyə uşaq bir sürü problemlə qarşılaşır. Bunlar hamısı yaşanmışlıqdır. Biz burada kitabdan oxuyub nəsə əzbərləməyə çox danışmağı sevmirik əzbərə mövzuları. Bizim hədəfimiz birilərin başına gəldi, bu başqalarının başına gəlməsin. Təcrübəni paylaşmaqdır hədəfimiz ki, insanlar sonradan peşman olmağın nəyi dəyişdirər ki, yəni belə deyək sizə. Doktor, yeni doğmuşların sünnəti. Ümumiyyətlə, sünnət doğum evində mi olunmalıdır, yoxsa bir neçə il keçməlidir mi üstündən? Çünki bunun bəzən valideynlər də, həkimlər də psixoloji travmanla əlaqələndirirlər. Siz necə məsləhət görürsünüz? İndi sünnət məsələsi bütün dünyada standart qəbul olunmuş bir prosedur, bir müdaxilə deyil. Bəzi irqlər, millətlər sünnət olur, bəzisi olunmur. Bir hidrosefaliyada, beynə su toplanmasında, beyin qanamasında, bir apendisitdə protokol nətdir. Deyirlər ki, bu durumda bunu eləyəcəksən, bu durumda bunu, bu durumda bunu. Amma bəzi mövzular var ki, onlardan biri də sünnətdir. Çünki bütün xalqlar, bütün irqlər sünnət olunmur. Və yanaşmalar da fərqlidir. Ona görə sünnətlə əlaqədar mən nə desəm, subyektiv bir demə tərzi olacaq. Çünki şəxsi fikrimi söyləyə bilərəm. Yəni, indiyə qədər danışdığım şeylər elmi mövzuları idi, amma bu elmi olmayacaq, şəxsi fikrimi söyləyəcəm. Mənim şəxsi fikrim, burada ailə mi qərar verəcək, uşaq mı qərar verəcək? Təbii ki, uşaq qərar verə bilməyəcək, körpə olduğuna görə, yeni doğulmuş olduğuna görə. Biz belə fikirləşirik.
Amma bəziləri elə fikirləşmirlər. Bəzisi deyir ki, mən bugün fərqli fikirləşirəm, sabah peki mənim uşağım fərqli fikirləşəcək. Sabah mənim uşağım deyə bilər ki, mən apensit oldum, sən məni əməliyyat eləməsəydin öləcəydim. Sağ ol, Allah razı olsun, bədən tamlığımı pozdun. Amma mən niyə sünnət elətdirdin? Deyənməz mi? Deyə bilər. Ona görə burada əsas məsələ budur. Bəzi ailələr deyir ki, mən övladım qərar verəcək, mən gözləyəcəm. Bəziləri deyir ki, yox, mən elətdirəcəm, o qərar verməyəcək. Əgər biz elətdirəcəksə, qərarı verəcək biziksə, ilk 1-2 ay elətdirməyə biz məsləhət görürük. Yoxsa çıxandan sonra elətdirsinlər, bitsin, mövzu bağlansın. O zaman sağalma müddəti rahat olur. Xəstəxanada da ola bilər. Sağalma müddəti də rahat olur. Çox çapıq da qalmır orada. Bədən hələ o VCF-lər deyək də, o biokimyasına çox girməyim. Tam sistem tam biraz fərqli oturdu. Biraz da travma almamış olur. Təbii. İrəli amma bəlli bir aydan sonra, özəlliklə 2-3 aydan sonra biz zaten narkozsuz sünnet olunmasına karşıyıq. Çünkü 4 aylık uşaqda bile narkozsuz sünnet bazen travmaya sebep olabilir. İndi önerilen, yani bizim yoldaşlarında, cerrah yoldaşlarında kabul edildiği 2 yaşına kadar narkozdan eləyə bilərsən, yani 2-3 ayın üzerindeki uşaqlara. Ama 2 yaşından sonra 6-7 yaşına kadar uşaq özü sünnet olmanı isteyene kadar sünnet olunmaması lazımdır. Gözləmək lazımdır. Tibbi bir gösteriş yoxdursa, bir uşaq tekrarlayan sidik yolu infeksiyası geçirir, başka problemler var ya da beraberinde inkişaf anomaliyası var, hipospadiyası var, belə deyək də, əlavə aksesuar dəliklər var, köbut deyişində hipospadiyası dediyimiz bunlardır. Belə durumlar zaten tibbi səbəblərdir. Az öncə apendektomiya kimi, beynə su toplanması kimi, böyrəkdə daş olması kimi bu tərs problemlərlə bənzətmək lazımdır. Çünki bu tibbi səbəbdən sünnətdir. Sosial səbəblərdən sünnətdir isə, ya ailə qərar verəcəksə ilk 1-2 ay içərisində olunması məsləhət görürük. 2 aydan, yəni 3 ay çox keçməyəcək şəkildə 2 yaşına qədər narkozla oluna bilər. Yəni o şəkildə olsun. Narkozsuz şu an bağırta 2 nəfər əlindən 2 nəfər, elə bir şey qəssəbət kəsir, belə bir şey qətiyyən qəbul eləmirik. 2 yaşından sonra da 5-6 yaşına qədər ümumiyyətlə tibbi bir səbəb yoxdursa sünnət olmasın. Ondan sonra da 6 yaşdan 7 yaşdan sonra da uşaq nə zaman istəsə o zaman, nə zaman hazır olsa. Zaten uşaqlar belə olur da bizim gördüyümüz budur. Ailə sünnət elətdirmir, uşaq gözləyir, sonra gəlir 7 yaşına, 8 yaşına həyətdə ya da məktəbdə bir yerdə görür ki, başqaları tuvaletə getdiyində fərqlidir, bunda fərqlidir. Gəlib ata-anadan özü məcbur edir ki, çox vaxtı biz sünnət olmaq istəyirik. Yəni bu normal, bu çox vaxtı da belə olur. Əlamətidir. Təbii. Bir de o uşaq özü istəyərək olduğu için o yaşda artık ona çok travma olmur. Və o zaman da yeni narkozdur. Narkoz dediğimizdə orada ağır bir narkoz olmur. Yüngülvari qaz iynədirlər, biraz mayışdırırlar, sünnət olur. Yəni yerli narkozla. Qarın boşluğu, yerli narkoz yox, ümumi. Yatdırırsan, uşağı biraz yatdırmaq lazımdır. Qarın boşluğunu, beyni açma kimi olmur. Əslində sünnət mövzusu biraz cərrahların mövzusudur. İndi mən ciddi bir cərrah düşmən qazanacağam özümə. Amma biz yenə də olmuşların sünnətində. İşin sosial tərəfini danışırıq. Yani sosial pediatriyadan danışırıqsa və biz uşaq həkimi isə cərrah sünnəti eləyib gedir, sonra iş yenə bizə qalır. Sizə. Uşağın həm psixoloji tərəfi, həm sosial tərəfi, həm tibbi tərəfi bunlarla biz uğraşdığımız üçün əslində biraz cərrahları da bizim istiqamətləndirməmiz lazımdır. Çox sağ olun Kamil doktor, təşəkkür edirik. Bugün yenə də hər zamanki kimi sizlə ətraflı və dolu məlumatdan ayrılıq biz və izləyicilərimiz. Bir daha təşəkkür edirik. Çox sağ olun. Zaman keçdikcə hər kəsin görmə qabiliyyəti zəifləməyə doğru gedir. Müxtəlif göz xəstəlikləri, xroniki pozulmalar, irsi mənsubiyyət və yaş faktoru bu prosesə təsir edən əsas səbəblərdən biridir. Görmə itiliyini bərpa etmək üçün əksər hallarda optik dərəcəli eynəklərdən istifadə edilir. Optik dərəcəli eynək müəyyən edilmiş görmə qüsurlarını korreksiya edən tibbi optik məhsuldur. Bu tip eynəklərlə təyinatına uyğun olaraq yaxın və ya uzaq məsafələrdəki obyektləri rahatlıqla izləyə bilir, kəskin və ya şəffaf görməni təmin etmiş olur. Bəzilərimiz xüsusən də cüzi uzaq və ya yaxın görmə zəifliyi olanlar eynəyə taxmağa tərəddüd edir. Bu dəfəki rubrikamızda optik eynəklərdən kimlər istifadə etməlidir, eynək seçərkən nələrə diqqət etməliyik və s. kimi suallara cavab axtarmağa çalışdıq. Bəs görəsən, uşaqlar üçün düzgün eynək seçərkən ən çox nələrə diqqət etməliyik?
Əlbəttə ki, ilk növbədə çərçivənin materialının mümkün qədər yüngül və yumşaq olmasına. Çünki dəmir çərçivələr uşaq üçün ağır ola və zamanla onları narahat edə bilər. Bu da zamanla uşaqda baş, burun və qulağın yuxarı hissəsində ağrılara, zədələnmələrə səbəb ola bilir. Çərçivə seçərkən onun şüşə yerləşdiriləcək, yəni ön hissəsinin çox balaca olmamasına diqqət etməliyik. Çünki yeni eynək taxmağa başlayan uşaq şüşənin yaratdığı narahatlıqdan qaçmağa fürsət axtaracaq. Kiçik çərçivə isə bu fürsəti rahatlıqla uşaq üçün yaradır. Bu səbəbdən geniş ölçülü çərçivə seçmək ən doğru qərardır. Rəng seçimini isə hər zamanki kimi övladlarımıza həvalə edirik. Bu, uşağın eynəyi sevməsi üçün əla fürsət yaradacaq. Uşaqlar oynamağı sevdikləri üçün adətən eynələri qısa ömürlü olur. Çünki oynayarkən eynələri ya yerə düşür, ya cızılır, ya ayaq altında qalıb qırılır və s. müxtəlif formalarda zədələnərək artıq yararsız hala gəlir. Bu səbəbdən uşağa eynək alarkən eynəyi saxlaması üçün xüsusi eynək ipindən istifadə etməliyik. Eynək alarkən qabını da unutmuruq. Xüsusilə uşaqlar üçün eynək qabı mütləqdir. Çünki onlar eynəyi istifadə etmədikləri zaman çantalarına qələmlərlə birlikdə qoyub şüşənin zədələnməsinə səbəb ola bilirlər. Bu da həm maddi sıxıntıya, həm də ən əsası uşağın bir neçə gün eynəksiz qalmasına səbəb yaradır. Uşaqlarımız üçün eynək seçərkən ən çox hansı nüanslara diqqət etməli? Müsahibim Gülşən xanımla bugün bu barədə danışacaq. Salam Gülşən xanım, xoş gördünüz. Xoş gününüz olsun. Yaxşı olasınız, siz necəsiniz? Çox sağ olun, təşəkkür edirik. Gülşən xanım, uşaqlarımız üçün eynək seçərkən ən çox hansı məqam və nüanslara diqqət etməli ki, onlar kompleksiz hiss etsinlər, eyni zamanda da narahat olmasınlar eynəyi taxmaqda? İlk öncə diqqət edəcəyimiz məqamlar çərçivələrin elastik, yüngül və qırılmağa davamlı olmasıdır. Ümumiyyətlə uşaq eynəklərinin əksəriyyəti elastik, yüngül və qırılmağa davamlı olur. İkinci nüans olaraq isə çərçivənin uşağın üz quruluşuna uyğun olmasıdır. Buna diqqət etməliyik ki, çərçivə uşağın üzünə böyük olmasın və göz mərkəzdə olsun. Bu nüanslara diqqət etməliyik çərçivə seçərkən. Bəs rəng seçimini eynəklərin kimə buraxmalıyıq? Rəng seçimini əlbəttə ki, uşaqların özünə buraxmalıyıq ki, uşaqlar ondan bezməsin və sevərəkdən istifadə etsin. İstifadə eləsinlər. Şüşələr barədə bizə məlumat verəsiz, onların növləri barədə məlumat verəsiz. Bəzi şüşələr var ki, valideynlər inanmırlar. Məsəl üçün, həkim yazır, oftalmoloq təyin edir şüşəni ki, bu şüşə tutaq ki, ultrabənövşə şüalardan qoruyur. Valideyn nədir? Mən nə dərəcədə inana bilərəm, yəni bu barədə? Ümumiyyətlə şüşələr orqanik olur. Orqanik yüngül qırılmağa davamlı materialdır. Uşaqlara əsasən orqanik, sadə orqanika yaxud antiblik örtü ilə olan orqanikalar həkimlər məsləhət görür. Antiblik örtü odur ki, uşaqlar mavi şüadan gözlərini 30%, 20-30% müdafiə eləyir. Daha sonra da yenə qeyd etdiyim kimi ən çox istifadə olunanlar orqanik və antiblik örtüyü olan şüalardan qoruyan şüşələr olur. Bir üst növü də var onun hardasın? Bəli, bir üst növü də bulubuluq eynək şüşələr adlanır. Bulubuluq şüşələr 90% mavi şüadan müdafiə elir. Bunlar əsasən gün ərzində 8-9 saat kompüterdən istifadə edən pasientlərə məsləhət görülür ki, onlar həmin bulubuluq eynəklərdən istifadə etsinlər, amma əsasən uşaqlara məsləhət görülmür. Antiblik örtü 30% kifayət edir uşaqlar. Kifayət edir. Bəs antiblik dediyiniz yan təsirləri nələrdir onların? Bulubuluq eynəklər uşaqlar üçün sırf şüşələrin tərkibində elə bir şüalar var ki, onlar gözə daxil olmalıdırlar. Gözlər o şüaları qəbul etməlidirlər. Onun üçün həmin antiblik şüşələr daha çox məsləhət görülür. Yenə qeyd etdim ki, bulubuluqu sadəcə kompüterdən daim 8-9 saat istifadə edən pasientlər istifadə etməlidirlər. Elə müayinələrdən danışmışkən yeni bir cihazınız var deyəsən. O cihaz barədə, onun iş prinsipləri barədə bizə məlumat verərsiniz, zəhmət olmasa? Gördüyümüz cihaz refraktometr adlanır. Göz müayinəsində istifadə olunur. Gözlər bunun vasitəsilə müayinə edilir. Müayinə edə bilərikmi gözlərimizi? Bəli, təşəkkür edirəm. Thank you.
uşaqlarda göz xəstəlikləri və onun müalicəsi haqqında danışacağıq. Bugünkü müsahibim oftalmoloq Lalə Həsənovadır. Xoş gördük Lalə xanım. Necəsiz? Çox sağ olun, çox sağ olun. Bugün biz sizlə uşaqların göz xəstəliklərindən bağlı danışacağıq. Onlarda müəyyən xəstəliklərin ilkin diaqnozu, müayinəsi və müalicəsi. Elə ilk sualım sizə o olacaq ki, uşaqlarda göz müayinəsinə ilkin olaraq hansı yaşdan başlamaq lazımdır? Əslində normalda ilkin göz müayinəsi uşağı yeni doğulmuş zamanı etməyə aparmaq lazımdır. Bununla biz özümüzü nədən qoruya bilirik? Yəni ki, öyrənirik. Uşaqda anadan gəlmə qüsur varmı, yoxsa yox? Buna daxildir glaukoma, katarakta, kanal problemləri. Göz quruluşu normaldırsa, yəni sonradan hər şey normaldırsa, növbəti baxış 6 ayında olmalıdır. 6 ayında biz artıq bilirik uşağın görmə faizi necədir, görmə dioptriyalarını ölçə bilirik xüsusi aparat vasitəsilə. Patologiyalar olduğu halda neçə vaxtdan bir müayinə aparmaq patologiya lazımdır? Varsa, baxır patologiya aşkar olunmasına hansıdırsa, kataraktadırsa dərhal əməliyyat olunur, kanal problemidirsə masaj təyin olunur, eynək təyin edirsə 3, 4, 6 aydan bir müayinə olunursa, amma əgər uşaq tam sağlamdırsa, ildə bir dəfə göz həkiminə keçməyə vacibdir. Nəyə görə biz deyirik ki, ildə bir dəfə heç bir şikayəti olmadan belə keçmək vacibdir? Çünki biz indi elə dövrdə yaşayırıq ki, hər şey ekran, telefon. Bir il ərzində dəyişmə ehtimalı var. Bəli, və hər gün mən elə bir hallardan test demək olur ki, gündə bir neçə dəfə rastlaşıram ki, doktor keçən il yoxladıq, yaxşı idi. Bu il gəldi, artıq 20%, 5% görmə və eynək təyin olunur, xüsusi müalicə təyin olunur. Yəni ki, bax, belə. Vəziyyət belədir. Doğum evində müayinə eləmək olurmu, ümumiyyətlə doğrudurmu? Yəni, məsləhət görürsünüzmü doğum evindəyikən? Mən artıq 15 ildir doğum evində işlədiyimə görə uşaqları müayinə edirəm, yeni doğmuşları. İstəyə bağlı, istəyə bağlı olmayanda hər gün mənim yeni doğulmuş müayinələrim var. Olur. Hətta bir gün də edəcəm. Və çox düzgün praktikadır o. Çünki biz o screening deyirik ona. Screening zamanı çox bir patologiyaları aşkar etmiş oluruq. Valideynlərə başa salırıq ki, necə qulluq etmək lazımdır. Tutalım, bir misal gətirim sizə. Uşaqda kanal tıxanıqlığıdır. Valideynlər bilmirlər neynəsin. Tam screening olunmayıb, xəbərdar deyirlər. Ya ana südündən istifadə edirlər, ya tutalım, hansısa bildiyimiz mazlardan istifadə edirlər. Amma halbuki bəsit bir masaj hərəkətləri ilə onlar 40 günə kimi öz uşaqlarının qarşısını ala bilərlər. Uşaqlarda göz tənbəlliyi deyilən bir sindrom var. Buna tez-tez rast gəlirik. Bunun səbəbləri nələrdir? Anadan gəlmə qüsurlara bağlı ola bilir. Tənbəl gözlər. Ondan sonra refraktiv qüsurlara daha çox bağlı. Refraktiv qüsurları açarsınız biraz bizim refraktiv üçün. Refraktiv qüsurlar miopiya, hipermetropiya, astigmatizm. Yəni bir görmənin görmə zəifliyi. Görmə zəifliyi. Gözün bir gözün zəifliyi. Bir gözün yaxud hər iki gözün yaxud hər iki gözdə görmə fərqliliyi. Faiz fərqliliyi. Bir gözü tutalım 100% görürsə, o birisi 50%. 50% görən göz tənbəl olacaq artıq. Tənbəl olacaq. Yəni onu vaxtında aşkar etmək lazımdır. 12 yaşına kimi bu problemi aradan qaldıra bilsəniz, yəni sonradan uşaqda bir problem. 12 yaşına qədər. Bəli, bəli, bəli. Çünki uşaq 12 yaşına kimi formalaşır. Doktor, bayaq qeyd elədiniz ki, göz tənbəlinin müalicəsi 12 yaşa qədərdir. Yəni 12 yaşdan sonra heç bir halda mümkün deyil müalicəsi göz tənbəliyinin. Demək olar ki, yox. Çünki 12 yaşına kimi uşaq formalaşır, böyüyür və böyük insan orqanlarına yaxın göz ölçüləri əmələ gəlir onda. Çünki uşaq doğulanda onun göz ölçüləri daha xırda olur. Və 12 yaşına yaxın 23 23-24 mm-ə daha çatır və artıq onu müdaxilə etmək çox çətindir. Uşaqlarda çəp gözlük və onları yaradan irsi, xroniki səbəblər. Tənbəl gözü yaradan elə çəplikdir. Beyin artıq o çəp olan gözün gözdən gələn informasiyanı qavramaq istəmir və o göz tənbəlləşir. Yəni ki, beyin ondan informasiya almaq istəmir. O yaradır çəpliyi. Bəs anadan gəlmə necə? Anadan gəlmə çəpliyi. O anadan gəlmə patologiyaları ola bilər ki, əzələ problemləri, refraktiv qüsurlar. Tutalım, bir uşaqda bir gözün ölçüsü müsbət 5-dir, o birisi müsbət 3-dür.
Yenə də həmən beyin ondan gələn informasiyanı qavramaq istəməyəcək, çünki daha pis görünüm alınır ondan, boy gözü çəpləşdirəcək. Doktor, bir oftalmoloq kimi bizə deyərsiniz, ümumiyyətlə, tez-tez eşidirik valideynlərdən, telefon gözü zəiflədir, kompüter gözü zəiflədir, belə bir deyim var. Siz necə razısınız bir oftalmoloq kimi bu? Bəli, tam razıyam, tam razıyam. Hətta ki, bəzi valideynlər, mən uşaqların işlədiyimə görə, İndi valideynlərdə problem nədir? Uşaq yemək yemək istəmir, telefonu qoyurlar qarşısına, yeməyi çok telefon təs. Vasitəsinə verirlər. Artıq 1 yaşında gətirilər yanıma uşağı. Uşaqda mənfi 1-1.25 zəifləmə artıq müşahidə edə bilirəm mən, edirəm hətta. Yaxından baxdığına yaxından görə yaranır mı? Yəni uşaq alışır ki, yəni biz bir deyim var da, beynimizlə görürük də, göz bir vasitədir bizi bağlayan. Beyin istəyir ki, ancaq yaxına işlənir bu göz, uzağa işlətmək lazım deyil və onun quruluşu miyop tərəfə dəyişir. Ona görə deyirlər ki, indi dünyada miyop pandemiyası başlayır. Bir də belə bir tendensiya var. Məncə, rayon və kəndlərdə böyüyən uşaqlar daha geniş ərazilərə baxdıqlarına görə görmələri çox yaxşı səviyyədə olur, amma şəhərdə böyüyən uşaqlarda bu hal... Urbanizasiya problemidir, bəli, bəli. Hətta ki, çox yükləmə, telefon, dərslər deyil, ağırdır. Daim yaxın məsafəyə işləyirsə göz, artıq beyin onu tam formatını dəyişib zəiflədəcək ki, ancaq yaxını yaxşı görsün. Çox sağ olun, təşəkkür edirik Ailə xanım ətraflı doğru məlumat üçün. Maraqlıdır rubrikamızda sizlərə ev heyvanlarının uşaqlar üçün faydaları və onlara düzgün qulluq barədə ətraflı məlumat verəcəm. Ev heyvanları uşaqların həyatında əhəmiyyətli bir yer tutur və düzgün yanaşma ilə onların sosial və emosional inkişafına böyük töhfə verir. Uşaqların ev heyvanlarına mehriban və məsuliyyətli yanaşmaları üçün valideynlərin nəzarəti və yönləndirməsi mütləqdir. Ev heyvanı ilə böyüyən uşaqlarda empatiya, sosial bacarıqlar və məsuliyyət hissi daha da inkişaf etmiş olur. Ev heyvanına qulluq etmək uşaqlara başqalarına qarşı daha diqqətçil və mehriban olmağı öyrədir. Ev heyvanına düzgün yanaşma və qulluq etməyə öyrənən uşaqlar insanlara da eyni münasibət göstərməyə meyilli olurlar. Buna görə də ev heyvanı seçimi və onlara qulluq vacib məsələdir. Əsas qaydalar isə bunlardır. Kiçik yaşlı uşaqlar 3-4 yaş heyvanlarla daim nəzarət altında olmalıdırlar. 10 yaşdan kiçik uşaqlar yalnız valideyn nəzarəti ilə böyük heyvanlara, məsələn itə və ya pişiyə baxa bilərlər. Uşaqlara heyvanların da suya və yeməyə, qayğıya ehtiyac duyduqlarını xatırlatmaq vacibdir. Ev heyvanlarla böyüyən uşaqlar bir çox üstünlüklərdən yararlanır. Onlar məsuliyyət hissini öyrənir, empatiya, qayğı və səbr göstərməyə qabiliyyətini inkişaf etdirirlər, təbiətlə əlaqə qurur və başqa canlılara hörmət etməyə öyrənirlər. Fiziki fəaliyyətə isə daha çox meyil edirlər. Ev heyvanları həm də uşaqlara doğum, xəstəlik və ölüm kimi həyat dərslərini mənimsəməyə kömək edir. Əksər uşaqlar ev heyvanlarına qarşı mehriban davranır, lakin bəzən həddindən artıq kobudlu ola bilirlər. Əgər uşaq heyvanlara qarşı aqressiv davranışlar göstərirsə, bu emosional problemlərin əlaməti ola bilər. Heyvanlara işgəncə verən və ya onlara zərər vuran uşaqlar uşaq psixoloqu tərəfindən mütləq müayinə edilməlidir. Ev heyvanları uşaqlar üçün həyatın dəyərli təcrübələrini təqdim edir və onlarla düzgün ünsiyyət uşaqların daha sevgi dolu və məsuliyyətli böyüməsinə şərait yaradır. Beləcə, daha bir buraxılışımızın başqa sözlə desək, daha bir kəşfiyyatımızın sonuna gəlib çıxdıq. Valideynlər və uşaqlarla bağlı öyrənməli olduğumuz hələ çox məqam var. Birlikdə öyrənmək ümidi ilə gələn görüşlərə dək. Sağ olun, sağlıqla qalın.